Uşaq şəxsiyyətinin formalaşmasında ailənin rolu əvəzsizdir. Hər bir şəxsin sonrakı taleyi, həyatda tutacağı mövqe ailə tərbiyəsi ilə bilavasitə bağlıdır. Uşaqlara verilən tərbiyə, onlarla davranış qaydaları, ötürdüyümüz sevgi, göstərdiyimiz qayğı onları sevindirə, etdiyimiz səhv və kobudluqlar isə üzə bilər. Bəzən az yaşlılar yaşadıqları hissləri dilə gətirə bilməsələr də, çəkdikləri rəsimlər bilavasitə onların iç dünyasından xəbər verir. Onlar şəkillər vasitəsilə hisslərini valideynlərinə, həmyaşıdlarına olan münasibətlərini ifadə edirlər. Uşaq çəkdiyi rəsimdə bəzən hər hansı bir detalı xüsusilə qeyd edir. Məsələn, əgər valideynlərin əlləri iri çəkilib, ağzı açıq şəkildə iri çəkilmiş və yaxud da ki, ağzının kənarları qalın xətlərlə vurğulanmışdırsa, artıq burada valideyndən daha doğrusu uşağa qarşı şiddət göstərir. Əllər yekə çəkilibsə, artıq fiziki şiddət var. Ağız yekə çəkilibsə, səsli şiddət var. Mütəxəssis bildirdi ki, uşaq insanı balaca, onun gözlərini isə xüsusilə böyük, təəccüb doğuran şəkildə çəkirsə, bu onun qorxularından və həyəcanından xəbər verir. Əgər rəsimdə ağız, burun, qulaq çəkilməyibsə, bu, balacanın ünsiyyət qurmaq istəmədiyini bildirir. Balaca rəssam şəkildə bir neçə al-əlvan rəngdən istifadə edibsə, bu, onun ətraf aləmi olan xoş münasibətini bildirir. Əksinə, ştrixlənmiş tünd rənglərdən istifadə edibsə, bu, müəyyən narahatlıqlardan, əsəbi davranışdan xəbər verir. Uşaqların çəkdikləri rəsimlərin əslində nədən xəbər verdiyinin əyani şahidi olmaq üçün balaca Aylin və İbrahimdən istədikləri təsvirləri ağ kağız üzərində əks etdirmələrini istədik. Görək onların təsvirləri nələrdən xəbər verir. İbrahim, bu nədir? Quş. Quşdur. Aha, bu nədir bəs? Göy quşağıdır, aferin. Burada İbrahim balamızın çəkdiyi rəsimdə öz evləridir, pəncərədən ailə üzvləri baxır və ailəsinə olan sevgisini göstərmək üçün hər yerdə ailə sözünü yazıbdır. Bu çox pozitiv bir rəsimdir. Balaca ailənin çəkdiyi rəsimdə isə təsvirlər daha fərqlidir. Nə çəkmişsən burada beləsən? Ev çəkmişsən. Buradakılar bəs kimdir Aylin? Adamlardır. Aylin, bu nədir bəs? Göy quşağıdır. Burada gördüyünüz kimi ev çox kiçik təsvir olunub. Ağac çox kiçik təsvir olunub. İnsanlar çox kiçik təsvir olunub və bayaq dediyim kimi də əllərinə əllər vurğulanıb, nə ayaqlar vurğulanıbdı artıq. Artıq bu özgüvən probleminin olmağının bir sübutudur. Övladlarımıza ötürdüyümüz sevgi, diqqət, qayğı onun gələcəkdə eyni hissləri cəmiyyətə ötürməsi deməkdir. Çox gözəl bir deyim var. Ən böyük fayda yaxşı övladdır. Cəmiyyətimizdə yaxşı övladların daha çox olması ümidi ilə sabahınız xeyir.